Uşaqlar, siz nə edirsiniz? Evet, olurdu. Bəs bilmirsiniz ki, yan uşaqlarına zərər vermək, yazmaq, çizmək olmaz? Deyəsən, sizin yan uşaqlar haqqında məlumatınız yoxdur. Bu yaxınlıqda yol hərəkət qaydalarına həsr olunmuş tədbir keçirilir. Gəlin gedək izləyək və bilmədiklərimizi öyrənək. Bir dayanır uşaqla yolu keçməyin də qaydaları var. Yolu keçərkən yeraltı və üstə keçilərdən istifadə etməliyik. Əgər yeraltı və üstə keçilər yoxdursa, piyada zolağı ilə keçməliyik. Piyada zolağı ilə keçərkən birinci yolu sol tərəfinə baxmalıyıq. Əgər heç bir maşın yoxdursa, yarıya qədər gəlib, ağ zolağın üstündə dayanıb, sağ tərəfə baxmalıyıq. Əgər heç bir maşın yoxdursa, yolu yubanmadan tez keçməliyik. Keçilərdən keçəndə yuvansan maşın haqqı qalırsın.
Bu nişan deyil ki, təhlükəsiz yolu seç, qəzaya səbəb olmaq, burada yer altından keç. Thank you.
də bu sükan arasında telefondan istifadə etməyəcəm. Nə özüm, nə də qarşı tərəfin həyatımı təhlükəyə atmayacağım. Əzəli insanlar ən ilə idarə olunan iki rəngli işıqlardan istifadə edirdilər. Qırmızı yaşıl, ortasındakı rəng isə polisin fitilə əvəz edirdi. Bu isə sürücülərin diqqətini yayındırırdı. Yol hərəkəti hadisəsi zamanı həkimə qədər ilk tibbi yardım lazımdır. Təcil yardım və ya yol polisi əməkdaşını çağırmaq, zərər çəkənin hadisə yerindən ehtiyatla çıxarmaq, bədənin zərər çəkmiş nahiyyəsini ehtiyatla təmizləmək, qan axmanın qarşısını almaq, sınıq yerləri hərəkətsiz vəziyyətə gətirmək lazımdır. Təcil səyahət üçün bütün qanunlar yaradılmışdır. Yol polisi isə sürücü piyadaların təhlükəsini təmin edən orqandır. Yol nişanları bütün dünyada eynidir. İşıqforlar piyada keçidləri əhalinin toplu məskunlaşdığı yerlərdə olur. Yol hərəkət qaydalarını bilmək lazımdır ki, yoldan istifadə edərkən hər zaman müəllimimiz və valideynlərimiz yanımızda olmur. Yol hərəkət qaydalarını bilmək qəlbkən səyahət deməkdir. Əvvəllər insanlar əl ilə idarə olunan iki rəngli şifrlardan istifadə edirdilər. Qırmızı yaşıl, ortasındakı rəng isə polisin fitini əvəz edirdi. Bu isə sürücülərin diqqətini yayındırırdı. Sonralar qırmızı, ağ, yaşıl rəngli şifrlar ixtira olundu. Ağ rəng küçələrdəki lampalar ilə dəyişik sanılırdı. Buna görə də onunla sarını əvəz etdilər. 1923-cü ildə Amerikalı mühəndis Garrett Morgan bugünkü mükəmməl işıqları ixtira etdi. İlk dəfə qırmızı, sarı, yaşıl rəngli işıqlarlar Niyarka və dəmir yollarına quraşdırıldı. Bəs bilirsən, ilk yol nə vaxt sağılmışdır? İlk yol Rom İmperiyasında sağılmışdır. İlk yol nişan da qədim Romada qurulmuşdur. Qədimdə insanlar gelib gəldikləri yolları müəyyən daş kürəklərlə qeyd edirdilər. Daş kürəklərlə yol istiqamətini müəyyən etmək olurdu. Sonra daşın üzərinə yollar apardılır, müəyyən edən yazılar yazılır.
Can Mayor, bir de çizgi spor çalışmalarıyla dalışırken etik kaydalarından ölçmelisiniz. Tek dövbe çizgilerle değil, etrafımızda herkese nezaketle davranmalıyız. Bugün mənə tanış etsin, əyləşin. Avtobusda özümüzdən böyüklərdə mət etmədiyi ki, hörmət də görək. Avtobusdan düşərkən önündən deyək, ağzını düşməliyik ki, qabaqdan gəlin nəqliyyat vasitəsini görək və həyatı tətbiq qalmaz. Yol hərəkəti qaydaları insanların təhlükəsizliyi üçündür. Əgər bu qaydalar olmasa, qəzaların sayı artar, yollarda tıxaclar yanar. Bütün bunların anlaması üçün sürücülər və sərnişinlər öz vəzifələrini yaxşı bilməlidir. Öz vəzifələrini yaxşı bilmələri mədəni həyat tərzinin göstəricisidir. Piyadaların əməl etməli olduğu qaydalar bunlardır. Səkinlə hərəkət etməlidir. Yolları piyada keçidlərlə keçməlidir. Avtobusların yalnız dayanacaqlarda gözləməlidir. Nəqliyyat vasitələrindən düşdükdə ləngimədən səkiyə çıxmaq lazımdır. Yolu keçərkən işıqların işarəsinə əməl etmək lazımdır. Cənab bəy, yanımızdakı plakatı nə olduğunu bilirsiniz? Əlbəttə bir yer, polis o bunlar bilməmə gəlibdir. Bu plakat yan uşanların getdi burada böyüdüyünü göstərir. Xəbərdar uşanlar üstünlük, uşanlarla da qan çıxır. Məcburi hərəkət istiqamət nişanları, məlumat verici göstərici nişanlar, servis nişanları, əlavə məlumat nişanları. Deməli, cənab bəy, bütün təhlükəsiz yol nişanları 7 qrup üzrə qurulmuşdur. Bəli, elə. Vəzifə üstləndirəz, çana buraxmasan, onda təşəyi yoxdursa, yorda sürə bilməsin. Topu çıçın atma, onun dalınca qaçma, qalar təkər altında, sən nə edərsən onda. Oyna oynamayın, yolda içərdə, yaman qorxulur, fərq içərdə. Mərəfə gəlin, haydi uşaqlar, bizi gözləyir, boş meydan çalar. Uşaqlar, siz yolda deyin.